əsaslarımız sevgi qədər şirin, sevgi qədər dəyərli devizi ilə körpələrimizi sevinç bəxş edən Eti Cici Bəbə məhsulun bar sponsorluğu ilə, Pampers uşaq bezlərinin sponsorluğu ilə və Doqdaş Mebel təşkilatı dəstəyi ilə super ata verilişi efirdədir. Xoş gördük hamınızı. Bu layihəni yaradaraq biz çalışırdı ki, atalarımızı övladlarımıza daha yaxın edək. Çünki hamı yaxşı bilir ki, bəzən başımız elə qarışır, hansı bir məişət problemlərinə, hansı bir işlərimizə və vaxt körpələrimizə daha çox, daha yaxın olmaq yadımızdan çıxır. Məhz buna görə bu layihə yaradılıb və bu günləri həmən bu meydançada iki gözəl ailə Super Ata adı uğrunda vuruşacaq. İndi isə istərdim ənənəvi olaraq bizim çox ədalətli, peşəkar insanlardan ibarət münsiflər heyətimizin təqdimatına keçir. Bakı Psixologiya Məktəbinin rəhbəri, psixologumuz Xatirə xanım. 30 ilin fiziatrı tip elmlər namizədi Fəqani müəllim və baxça müdürəsi Nəzakət xanım. İndi isə mən bugünkü şovumuzun qəhrəmanlarını dəvət etmək istərdim. Birinci ailəmiz İrəvan teatrın aktoru Samir Bayramovun ailəsidir. Buyurun, Samir. Bugünkü yarışmaya hazırsınız, Samir? Valla, əvvələ tamaşaçılarımızı salmırıq, amma belə deyək də, yaşayarıq, baxaraq, görək. Hər halda istəyirik ki, nəsə bacaraq. İndi isə növbəti ailəmiz çox sevimli müğənnilərdən biri. Xaliq, Hacıyev Xaliq, buyur. Və onun gözəl ailəsi. Xaliq, hazırsınız? İnşallah ki, yaxşı olar. İnşallah. Mən özüm də həyəcanlıyam, çünki qabaqda elə çətin çapışıqlarımız var. İnşallah. Ona görə də istərdim siz bugünlər bir komand kimi özünüzə göstərəsiniz. Amma yenə də uşaqlıqda hamımız Superman olmaq istəyirdik. Əlbəttə ki, xəyallarımızda. Xəyallarımızda. Mən iki ailə üç sual verildi, cavablarını aldıq. Əziz müsiflərimiz hamısını qeyd elədik. Müsiflərimiz öz işini görünə qədər mənim çox maraqlı bir məlumatım var. Bizim baş sponsor haqqında. Deməli, Cici Bəbə haqqında çox maraqlı, gözəl bir məlumatım var. Cici Bəbəni yemək istəyir, görürsən? Bəli. Nə qədər sevir onu. Ay, maşallah. Deməli, Cici Bəbə piçenlərin tərkibində olmaz da, ağlayır. Bunu sal belinə. Özü hazırlayır, özü. Mani olmayın. Deməli, tərkibində 12 vitamin, 7 mineral olan, təzə süddə pişirmiş, təzə yumurtası olan Eti Cici Bəbə piçenləri immun sisteminə çox böyük faydası var. Diş və sümük sisteminə çox böyük bir rol oynayır. Ondan əlavə, bağırsaqların normal və düzgün işləməsində çox böyük faydası var. Çünki Eti Cici Bəbən çox gözəl, yəni 12 vitamin və 7 mineralı var. Çox gözəl bir uşaq qidasıdır. Mən bir ata kimi hamıya tövsiyə edirəm, məsləhət görürəm. Görək bizim bu balacı xanımımız artıq Cici Bəbədən istifadə edir, yiyir. Bəli. Hə? Necəsən, dadlıdır. Özün elədin onu. Afərin. Alqışlarınız. Cici Bəbə uşaqların, körpələrin sevimlisidir. Baş sponsorumuza təşəkkürümüzü bildirmək istərdim. Və keçirik münsiflər heyətimizə. Qərarımız nədir bizim? Nəhayət ki, gözləyirik sizdən. Mənim fikrimcə, yəni bu turda, yəni Samir məndən inciməsin, yenə də mən... Yox, incən bizdə Xaliqdir, yəni narahat olmuşam. Xaliqi baxıram ki, bayaqdan evladına daha çox, yəni evladı ilə məşğul olur. Və Samirdə böyük bir səhv orada olur ki, uşaq 2 yaşına kimi Samir dedi ki, qidalanıb süd ilə. Amma mənim zənnimcə... 1 yaş 2 aylıq anası dedi. Mən öz qiymətimi Xaliqə verirəm. Xaliqdə 1 xal. Çox sağ olun. Buyurun, Xəqan müəllim. Burada deməli, hər iki atada bir dənə səhv oldu, iki düz cavablar oldu. Cavablı Xaliqdə uşağın şirin şey xoşlamasını qeyd elədi. O şey ki, şirin deyil. Anası dedi ki, o şey ki, şirin, onu xoşluyur. Nəbi, o bağışlanan səhvdir. Ancaq Samir böyük səhvə yol verdi. Samir hələ indiyə qədər bilmir ki, onun uşağı nə qədər vaxt ana südü alır. Biraz ailəyə diqqətli, anaya diqqət eləmək lazımdır ki,
2 yaşa, sizə elə gəlir o 2 yaşa qədər verir. Əziyyət çəkmək lazımdır, uşaq böyük. Ona görə bu mərhələni qalibi kimi... Super ata olmaq lazımdır. Mən Xaliqi qalib kimi. Xaliqdə ikinci səs, çox gözəl bir nəticələr. İndi isə Xatirə xanım. Mən də razıyam, amma ki, burada mən qeyd etmək istəyirəm ki, deməli, Samir bəy doğrudan da, yəni köbut səhv etdiniz. Nəyə görə? Çünki bir il, iki ay süt içibdi sizin uşaq. Yəni, siz onu fikirləşdiniz, təxmini dediniz ki, iki il. Yəni, bu köbut səhvdir. Siz bir ata olaraq evdə gedən. Hə, ona görə də mən də öz halımı verirəm Xaliqə. Və həm də onu demək istəyirəm ki, doğrudan da uşaqla atanın arasında çox gözəl bir bağlantı var. Biz bayaqlarda bunu müzakirə etdik burada. Və bu bağlantı atanın super ata olduğunu, yəni, haradasa hələ ki gözəl. Birinci turumuz yekunlaşdı və birinci turumuzun nəticələri belədir. 1-1. Birinci mərhələdə Samir qalib oldu. İkinci mərhələdə isə Xaliq qalib oldu. 1-1, yəni hesab belədir. Verilişin bu məqamında mən istərdim bizim hörmətli pediatrımız Xəqani müəllim bu eti cici bəbə piçenlər haqqında onların faydasından bizə biraz söhbət açsın. Ümumiyyətlə, uşaqlar 6 ayından başlayaraq etibarən onlara əlavə qidalar vermək lazımdır. O cümlədən bugünkü eti cici bəbə əlavə qidalarını uşaqlara... İkinci mərhələ, ikinci turun ikinci mərhələsinə. İkinci mərhələ nədən ibarətdir? Hər iki ata kişi işi hesab olunan lampışqa bağlamaq var. Bağlamışsın da yəqin ki. Bəli, bağlamışıq. Həmən bu işi bu günləri super ata verilişində görəcəksin. Samir, səndən başlayırıq. Lampışqa bağlamaqda mən sənə biraz belə, yəni mənəvi kömək eləyəcəm. Mən start deyəndə başlayırıq. Hazırsan? Bəli, hazıram. Deməli, start! Başladıq lampa bağlamağa. Geçdi. 6, 5, 4, 3, Samir, 2, 1... Valla yanmalıdı. Ay, yanmalıdı. Deməli, lampaların sayı 1, 2, 3, 4, 5, 6 dənə lampadır müsiflər həyətimiz. Qeyd eləyin, zəhmət olmaz. Hər 10 saniyə biri düşdü. Bir lampa, hər lampaya 10 saniyə düşdü. İrəvan teatrın aktoru Samir. Çox sağ olun. Və keçirik növbəti ailəmələ. Deməli, başlayaq. Onda start deyən kimi. Mən burada üzr istəyirəm, patronla tanış oldum. Patronla tanış oldum. Köhnə bu işıq ustaları kimi danışdı. Deməli, belə olar. Xaliq kəşfiyyat abarır. Aha, aydınlar. Hazırsan, hər şey öyrəndin. Diqqətimiz bura. Start, başladıq. Birinci lampa, vaxt getdi. Xaliq, Xaliq, gəlçəniz. Neçə lampa? 10 lampa. Sən bəlkə elektrik işləmirsən nə vaxtı, mənim qədərim yoxdur. Mən evdə bu işlərlə məşğul olam. Super sürətli atam. Buyurun, sizin rəyiniz. Buyurun. Deməli, ikinci turun birinci mərhələsində Xaliq birinci xal qazandı, ikinci içində də. İkinci mərhələdə Xaliq xal qazandı. Turun qalibi Xaliq. Ədalətli qərar verək ki, Xaliq qalibdir. Qalib deyəndə ki, bəli, mən öz qalımı verirəm. Bəli, bəli, mərhələmiz cəldlik mərhələsidir, cəldlik göstərmək. Mən belə yanaşardım ki, insan tələsəndə diqqətini bir mərkəzə yönəldə bilmir və Samirdə bu problem var ki, yəni o tələsdiyi zaman konsentrasiya bir istiqamətə yönəlmədiyi üçün yəni nəticə az oldu və Xaliqdə amma yenə də sakit-sakit, aram-aram, səbirlə amma... Xatirə xanım, çox maraqlı bir fikir. Deməli, ikinci turun hər bir mərhələsi sona çatdı və ikinci turun qalibi Xaliqdir. Xaliq ikinci turun super atası yenə də, çox sağ olun. Bura super ata verilişidir və sponsorlarımızdan biri Pampers uşaq bezlərindən çox maraqlı bir məlumatımız var. Etiraf edək ki, əziz atalarımız, hərdən bir olur ki, Pampersləri tək-tək alırıq. Amma sən demə, geyinik cəhətdən bu çox da yaxşı deyil.
Məhz buna görə Pampers uşaq bezləri bizim üçün bax belə rahat, kiçik bağlamalar yaratdılar və getdi. Super anamız görək neyiniz? Bazılığına dindi yoxsa yox? Bir, stop, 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 stop. Bax, belə bir vəziyyətdə biz stop verdik. Münsiflər heyətinin təqdimi altına diqqət yetişsinlər bura. Bax, belə bir şəkildə puzzle yığıldı. Venyar xanım, nəsə həyəcanlı idi, nə mani olurdu sizə? Niyə belə tam yığa bilmədiniz? Mən adınca idi, biraz fikrim qalmışdı onun yanında. Uşaqda idi. Bu da sizin puzzle-larınız, bu sizin şəkilləriniz, elementlərinizi çıxardaq. Tak, Samir, nə vaxtsa puzzle yığmışsan ömründə? Valla yığmamışam, yalan deyərəm. Yığmamışam. Mən deyim sənə ki, deməli, ilk dəfədir. İlk dəfədir. Aha. Amma bəy Xalik bəy söylədi ki, doğrudan diqqət tələbi eləyən bir oyundur. Mən də gözlərimdə biraz soyuq qanlıq və diqqət. Ona görə bilmirəm, indi toplaya biləcəm o diqqətimi yoxsa. Samir, başlayaq da qardaş. Deməli, mən start deyəndən sonra siz başlayırsınız. Vaxt, getdi, start. Daydan başını tapa bilmir. On iki, on bir, on saniyə qalıb. Samir, heç olmasa nəsə. Tak, dayday hazırdır artıq. Daydayın atı qalıb. Atı başsız qalıb. Aha. Stop! Stop, bitdi. Neçə dənə elementimiz qalıb bizim? Tak, münsiflərə göstərək. Bu bizim elementlərimiz. Atın basın, daydayın basını. Alqışlayaq Samirə, hər halda. Çox maraqlı idi, çox pozitiv idi bu mərhələ. Bütün bu biabırçılığı çəksinlər. Bax belə. Əla, çox gözəl. Yəni, alqışlayırıq Samirə. Bura çox olduqca şən və əhval ruhəli bir şov alındı bizdə. Buyurun, sizin rəyiniz. Qalib həqiqətən də görmədim. Nə xaliq, normal bir vəziyyətdə. Məncə bu sizin tam ixtiyarınızdadır. Bəli, bəli. Siz neytralsınız. Bəli, mən neytralım. Bu mərhələdə xaliq gül cəmi bir element düz qoymuşlar. Samir Gül heç bir element düz qoymamışdır. Bir elementdə sonumuza var. Düşünürəm ki, puzzle yığmaq ən çox inkişafa təsir edən, yəni uşağın və ümumiyyətcə insanın məntiqindən xəbər verir. Ona görə mən də neytral qalıram. Neytral qalırsınız. Deməli, üçüncü, axırıncı turumuzun birinci mərhələsində qalib Xaliq oldu. Alqışlarınız. Çox sağ olun. Təbrik edirik. Üçüncü turun ikinci mərhələsi gəldi çatdı. Amma ondan öncə mən istərdim bizim Eti Cici Bəbə çörəklərindən sizə çox maraqlı məlumat verim. Eti Cici Bəbə uşaq çörəyi övladınız üçün ən yaxşı qidadır. Çünki o günorta və əxşam yeməkləri üçün idealdır. 10 vitaminli, 3 minerallı, təzə südlü, yumurtalı, bəhməz əlavəli və prebiotik. Hər dada uyğun gəlir. Eti Cici Bəbə çörəkləri. Sevgi qədər dəyərli, sevgi qədər şirin. Eti Cici Bəbə. Super ada verilişi davam edir. Bura çox pozitiv və əla, çox maraqlı bir şov alındı bizdə bu günləri. İndi isə üçüncü turumuz, axırıncı turun axırıncı mərhələsidir. İkinci mərhələsidir. Həll edici bir mərhələdir. Çox çətindir olduqca. Mərhələ belə adlanır. Tap görək mərhələsidir. Həmən mərhələdə əsas nə lazımdır? İntuisiya. Gəl Samirə sual verək. Samir. Övladını nə dərəcədə yaxşı tanıyırsan? Hərəkətindən, səsindən, yoxsa... Səsindən tanıyıram, onun səsi qoymur adam yatma. Valla, deməli, səhər tezdəndən evdə bundan başqa da başqa uşaqlar da var. Məsələn, qardaşımdan, bacımdan. Onların səsi çıxmır. Bu səsi gələn kimi hamı yuxudan oyanır. Bu sizin, elə bil ki, bu cildik. Bu cildik, bəli. Zəng saatiniz. Zəngli saatinizdir. Həmən sual sənə verirəm, Xaliq. Uşağımı demək olar ki, qoxusundan, səsindən, bir çox şeylərindən fərqləndirə bilərəm. Çünki bu normal aldım, mənim evladımdır, mənim balamdır və hər uşağın da bir özünə aid uyğun, spesifik bir qoxusu var. Əl izindən uşağını nə vaxtsa
tapmağa çalışmışsan? Bu başqa məsələ. Mən belə danışmamışdım. Mən demişəm, yanlış hamı tanıyaram. Çünki bura super ataların şoğusudur. Bəli. Gözlənilməz bir sınaqlar ola bilər burada. Hal-hazırda mənim əlimdə 5 dənə əl izi var. Körpə əl izləri. Mən bunların hamısını qoyuram sənin qabağına. Onların arasında sənin övladın. De, start. Başladı. 60 saniyə vaxtın var. Yalnız bir seç, yəni bir şəkil deməliyəm, yoxsa İki də seçə bilərsən. Hə, mənim qızım biraz dəcəldi, yəni əli biraz oynaya bilər də, bunlar onu göstərir, təxmin eləyir. Sən şöyl qonçu oxumusun. Dəqiqləşdir, sənin vaxtın gedir. 10 saniyə vaxtın qalır. Yəni ya sənin qərarın lazımdır bizə. Tez, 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 tez. Vaxt da 4. Bəli. Bir dənə 4 deyib son. Ondan vaxt bitdi. 4-cü şəkili Xaliq seçdi. Xeyr, çox təəssüf. Birinci şəkil idi. Fatimənin əl izləri birinci şəkil idi. Seçmişdim də bunu. Mən bildim, ah, biraz oynayıb deyənə. Mən sənə dedim, düşün, fikirləş, tələsmə. Bax, bu əslində Fatimənin əl izidir. Bu isə Xaliqin seçdiyi şəkildir. Yəni, mən şəkil. Bir ilə iki ilə arasında idim, ona görə. Eyb yox, bir də hər şey olur. Əlbəttə ki, amma çox təəssüf. Bu ən sonuncu mərhələmiz idi. Üçüncü turun ikinci mərhələsi. Artıq bitdi və mən üst tuturam bizim dəyərli, ədalətli müsiflər heyətimizə. Buyurun, rəyinizi eşitmək istəyirəm. Malik bəy, mən ilk öncə balaca balalarımıza təşəkkür edirəm ki, onlar valideynlərinə böyük dəstək oldular bugün. Alqışlarınız körpələrimizə. Yəni Nurida ilə Fatmanın. O cici bəbəni, yəni yeməklərinə dəyər bu uşaqların. Həqiqətən də çox böyük dəstək oldular. Əminəm. Və obyektiv qərar verib Samirə, yəni verirəm öz balımı. Samirdə bir hal. Çox sağ olun. Super ata Samirdir. Super ata Samirdir sizcə. Bəli. Sonuncu mərhələnin. Sonuncu mərhələnin super atası Samir sayılır. Çox gözəl. Həqani müəllim, buyurun. Deməli, üçüncü turun birinci mərhələsin Xaliq qalib gəlmişdi. İkinci mərhələsin Samir qalib gəldi. Alqışlarını. Ümumi hesab üçüncü turun ümumi hesabı bir-birdir. Hələ ki bir-birdir. Hələ ki bir-birdir. Görək indi Xatirə xanımın rəyi nə olacaq? Bəzən çox təmkinli olmaq da yaxşı bir şey deyil. Yəni, nədəsə uduza bilərsən. Yəni, çox tərəddüd etmək də, yəni, pis nəticələrlə üzləşə bilər insan. Ona görə mən də deyirəm ki, Samir qalib gəldi. Üçüncü turun ikinci mərhələsinin qalibi Samirdir. Təbrik edin. Alqışlarınız, gür alqışlarınız. Sponsorumuz Pampers uşaq bezlərindən haqqında məlumat vermək istərdim. Bəzən tək-tək aldığımız bu Pampers uşaq bezləri artıq, bax belə, kiçik və yığcam qablaşdırmadadır. Çünki tək-tək almaq səndəmə giyinik cəhətdən düzgün deyil. Amma odur ki, mən ümid edirəm ki, bu verilişdən sonra bütün valideynlər Pampersləri tək-tək yox, bax belə bir qablaşdırmada alacaqlar. Artıq ümumi nəticə var. Buyurun, hörmətli münsiflərimiz. Malik bəy, mən bu cür deyərdim ki, iki Yusuf xanımın yan arasında bizdə super ata kimi, yəni Xaqani doktoru hesab etdiyimizə görə, yox, biz istəyərdik ki, nəticəni yəni Xaqani doktor desin. Demək, üst turdan ibarət olanda hər turumuzda iki mərhələ vardı. Bəli. Birinci turda ümumi hesab 1-1 oldu. 1-1 oldu. İkinci turda 2-0 Xaliq qalib gəlmişdi. Üçüncü tur yenə də oldu 1-1. Deməli, ümumi hesabda Super Ata Xaliqdir. Super Ata Xaliqdir. Alqışlayaq Xaliqimizə. Xaliqi alqışlayaq. Bugünkü Super Show-nun, Super Atalar Show-sunun qalibi, Super Atası Xaliqdir. Təbrik edin bir-birimizi. İki rəqib artıq. Çox sağ olun münsiflər heyətimiz. Çox sağ olun bizim show-un qəhrəmanları. Super Ata verilişi sona çatdı. Gələn görüşlərə.